radiyat diz nə ilə bağlıdır? Deyincə. Radiyatın diz qapağı ilə bağlı, dizimlə bağlıdır. Bir şey, avtobusdan düşəndə ayağım boşluğa düşüb, diz bağları qopubdu üç yerdən. Onunla bağlı müraciət edirəm, ayağım qatlanmır, yerə basa bilmirəm. Hara müraciət eləmisiniz? Bax, bu problemlə bağlı çətinliyim var. Hara müraciət eləmisiniz? Mingəçevir xəstəxanasına getmişəm, Mingəçevir xəstəxanasına. Hansı neçənci ildir, onu da deyincəm. Yəni, tibbi sığortanın vaxtıydı, eləmi? Bəli, 2017 dekabr ayının 17-sində bu hadisə olubdu. Ondan bəri də xəstəxanalara getmişəm. Orada baxırlar evlə, deyirlər qan yığıntısı var, gedin cipsə qoyun. Burada bir nəticə vermirlər. Təzədən gedib Gəncəyə müraciət eləmişəm, kağız əlində. Gəncədə baxıblar, əməliyyat olduğunu deyiblər, gəlmişəm bura, burada deyirlər ki, qan yığıntısı var, burada heç bir şey yoxdur. Yəni, buranın diagnozu ilə, Gəncənin diagnozunda... Bəli, buranın diagnozunda Gəncənin... Bəli, uyğun gəlmir. Mingəçevir şəhər xəstəxanasının qoyduğu diagnozla Gəncə Mərkəzi Şəhər Beynəlxalq Xəstəxanasının qoyduğu diagnoz bir-birinə ziddiyyətdir. Əlbəttə, düz gəlmədi. Aha, sonra siz nə qaldınız bəs bundan sonra? Düz deyişlə, bundan sonra burada getdi, biraz Napravinliyə cəlb verdilər bir təhəri, göndəriş aldı. Travmatologiya institutuna, Bakı şəhəri travmatologiya institutuna aldıq. Orada da həkimin yanına getdi, nizami doktor var. Travmatologiya institutuna nizami doktor, direktorun yanına girdik. Onlar baxdı, dedi qardaş, Mingəçevir ərazisi, Mingəçevir yerləq ərazisində sığorta verildiyinə görə biz bu xəstələrə baxa bilmirik, bu əraziyə baxıbmırıq sığorta olduğuna görə. Oradan üçün bizə yaxınlaşmadılar. Təzdən dedilər, gedin sığortanız var sizin orada, Mingəçevirdə sığortanız var, sığorta ilə bağlı orada əməliyyat edəcəklər. Oradan Bakının özünün sığortasına zəng elədik, Bakının özünün sığortasına danışdıq, elədik. Orada yaxınlaşdıq, baxdılar, elədilər. Qəbul edildi. Yaxın durdular. Bəli, zəngdən sonra zəngdən sonra biz sığortadan Xəyman travmatologiya xəstəxanasına zəng elədilər ki, bizim yox, biz sığortanın özünə zəng elədik Bakıda. Travmatologiya qəbul eləmədilər bizi. Cərrahin şey eləmədilər. Biz tibbi cərrahin üstünə yaxınlaşdıq, sığorta oradaydı, sığortanın özü. Orada həkimlə yaxınlaşdı, baxdı, elədi, təyin elədilər vaxtı. Əməliyyatın vaxtını təyin elədilər. Getdi, əməliyyat günü gedib, səhər-səhər getdim, evcə analizlər götürdülər, hər rengi nəzarət elədilər, banisəyə yatızdırdılar. Saat səhər-səhər getdim, yatızdırdılar, gün orta axşam saat 5-6 radələrində zəng elədilər ki, siz Gəncədə olmağınıza görə sizi sığorta pul ödənir. Sizi pul ödənir, xəstənizi çıxardım xəstəxanadan. Əgər xəstəniz qalsa, bir gününə pul ödəməlisiniz. Ona görə də çıxadılar. Dedilər, gedin, Gəncədə olmanıza gedib, şey eləmirik, 4500 manat dəyərində pulunuzu düzəldin, gəlin əməliyyatınızı eləyək. Bəs bayaq danışıq zamanı bir şey dediniz ki, deyirdilər ki, 2000 versəz bir dəqiqələr. Onu kim demişdi sizə? Onu travmatologiya institutunda nizami doktor demişdi. O da növbəyə alınmış deyənə, prezident aparatına məhdirizət yazmışdım. Prezident aparatına məhdirizət cavabları gəldi, göndərişlə getdik. Travmatologiya institutuna. Sən prezident aparatından göndəriş alandan sonra yenə sizdən 2000 pul istəyirlər. Bəli. Bəli, bəli. Əməliyyat edirsiniz. Getdik, travmatologiya institutuna baxdılar, dedilər gedin növbəyə. Növbəyə yazıldıq, elədik, dedilər bir il müddətinə uzatdılar. Dedilər bir ilin axırına qədər, bir il müddətinə uzatdılar. Biz də tezləşdik, dedik ki, nə vaxt tezləşdik? Dedik, əgər tezləşdik, mən istəyirsən, 2000 manat dəyərində pul gətirir, qabağa salım, əməliyyatımı edeyim. Yəni 2000 manatlarında növbədən qabağa sala bilir. Ona görə təzədən gəlib oturmuşuq, 3 ayda qalmışam bu vəziyyətdə. Siz ümumilikdə əməliyyatınıza nə qədər pul lazımdır? Ümumilikdə əməliyyatını 4500 manat pul istəyirlər. Bəs yaxşı, bax bu imkansızlığa görə kimə müraciət etmək istəyirsiniz? İmkanlı şəxslərə, məsələn, prezident aparatından, Heydər Əliyev fondundan köməkliyimi istəyirəm. Hər kimin imkanı varsa belə köməkliyi eləyə bilsə eləsin. Mən burdan müraciət eləmək istəyirəm başqa şeydir, İlham Əliyevə, Azərbaycan birinci prezidentin xanımı Mehriban Əliyevəyə müraciət eləmək istəyirəm. Səhiyyə Nazirliyindən Öqtəşir Əliyevə müraciət eləmək istəyirəm ki, köməkliyi eləyəsiniz. Bir də ki, şeylərdən, xəbərlərdən, sosial şəbəkələrdən oxuyuruq eləyirik, köməkliyi eləyənlər var. Deyir, Mübariz İbrahimov var, ondan bir köməkliyi istəyirəm ki, biz köməkliyi eləyə bizə. 3 aydır bu vəziyyətə qalmışam, evdə dədəmdir, bir də mənim yük üçün işləməyə bağlı. İndi mən də əyağım vəziyyətdə olduğuna görə
dədəmin üstünə qalıbdır iş. O da xəstədir, biraz şeydir, hələ çox işləyə bilmir. Xahiş edirəm, mənə köməkliyinizi eləyəsiniz, tez bazar ayağa duram eləyəm. Ümumi nə qədər məbləğdir kömək olunmaq istədiyiniz? Ümumi məbləğ 4500 manatdır əməliyyat. 4500 manat dəyərindədir. İmkanlı şəxslərdən xahiş edirəm ki, mənə biraz köməkliyi eləyəsinlər, tez ayağa durum, heç olmasa evə köməkliyimi də deyəsin mənim. Mən öcə evdə dədəm tək qalır, işləyir eləyəndə, o da bu imkandan çatdıra bilmir. O da ki, usta işləyən adamdır, orada-burada gecə gündüz işləyir, bu pulu da dəyərində pulu düzəldə bilmirik biz. Ona görə də qalmışıq bu vəziyyətdə, 3 ayda bu vəziyyətdə qalmışam. İmkanlı şəxslərdən, Mehriban Əliyevadan, Ali Baş Komandamızdan, Səhiyyə Nazirliyindən, Kəmaləddin Heydərovdan xahiş edirəm, mənə biraz köməklilər eləsin. Mən buradan üzümü ən çox da tuturam Ali Baş Komandamız İlham Əliyevə və Müdafiə Naziri Zakir Həsənova belə üzümü tuturam ki, yəni ehtiyatda olan bir əsgər kimiyəm. Başqa vaxtı indi, başqa vaxtı deyəndə indidir. Bu müharibə başlayası olsa, tez bazar bizi müharibəyə çağırıb aparacaqlar bir əsgər kimi. Ona görə də üzümü tuturam onlara ki, mənə bir köməklik eləyəsiniz bu ayağımı tez bazar düzəlib ayağa durmağımı. Sizlərdən çox-çox xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Mən özüm Ağzam Qaçqınıyam. 93-cü ildən bəri burada qaçqın qalırıq, ev ki, qaçqın düşmüşük. Məcburi çözsün kimi bu yataqxanada yaşayırıq. Mənim elə imkanım yoxdur ki, buranı satam, yəni də evimdəki əşyalarımı satam, əməliyyat olam. Ona görə sizlərdən çox-çox xahiş edirəm ki, ən çox da Ali Baş Komandamızdan, Səhiyyə Nazirlərindən, Müdafiə Nazirindən, Mehriban Əliyevadan, hamıdan çox-çox xahiş edirəm mənə kömək eləyəsiniz. Sizlərdən çox-çox xahiş edirəm ki, mənə kömək eləyəsiniz bu barəsində. Ayağa qalxmaq istəyirəm ki, işimi davam eləyəm, işləyəm, eləyəm. Mən nə qədər bu vaxta qədər bu vəziyyətdə qalam.